Salam əzizim mənim kanalımın izləyiciləri. Bir bank mobil tətbiqdə bir bank kaşfir kartının sifariş verməyi soruşturdular. Çoxları bunu səhv olaraq kredit kartı olaraq seçir. Mən isə onu sizə göstərirəm. Bir bank mobil tətbiqini açırsınız. Səhifənin aşağısında yeni bank məhsulları seçirsiniz. Burada bab 2 bölmə var. Siz burada yanlışlıq edirsiniz. Kreditlər bölməsi var, kartlar bölməsi var. Bu kreditlər bölməsindən vuranda kredit kartları gəlir. Kartlar bölməsindən vuranda isə kartlar bölməsidir. Burada bir bank cashback debit sözü yazılıb. Bu kartı sifariş vermək lazımdır. Sadə kartlar bölməsində. Kredit bölməsində bir bank cashback'dir. Yani aşağısında debit sözü yoxdur. Siz gəlirsiniz kartlar bölməsinə. Bir bank cashback debit kartını sifariş verirsiniz. Buradan sifariş verirsiniz. Sözün üzerine vurursunuz. Azyen olarak seçirsiniz. Promo kod ihtiyacı aktif etmeyin. Devam et düğmesini vurup gözlersiniz. Mənə deyir ki, sizin aktif sorğunuz var. Mən hal-hazırda kartı sifariş verdiyimə görə mənim aktif sorğum var. Ona görə mən sizə göstermek için bunu çektim. Çox sadədir. Göstərdiyim kimi etsə siz bir bank debit cashback kartını sifariş etmiş olursunuz. Çox sağ olun. Abunə olmağı unutmayın ki, yeni videoları kaçırmayasınız.